Dostlar yorğundu vəziyyət. Bu da əldə etdiyimiz qənimətlərimiz. 44 gün davam edən vətən müharibəsində bir gün ərzində 3-cü postu ələ keçirən əsgərlərimizin döyüşdən sonraki görüntüləri yayımlanıb. 6 nəfərlik şəxsi heyətlə 3 postu ələ keçirmiş igid əsgərlərimiz 4-cü posta hücuma hazırlaşır. Bu da döyüşçülərimizin gün ərzində 2-ci postumuzu almağımız. Çok sevdi, yaxşı sevdi. Olsun. Şşş, bu da kamera, kameralar. Eşk olsun. 6 nəfəri. İgidlər. Yorğun igidimiz. Buyur, 6 nəfəri. Gün ərzində 3 dənə postu götürdük də. 3 dənə gedirik 4-cüyə. Leşilənir bura. Şərəfsizlərin yeri. Hə, burada bir nəfərlikdir. Yəqin komandir Ərzad yatır burada. Bal paltarları. Dəsmalı məsmal. Nəyə? Nəyə? Ara. Ora baxdım, badval deyil. Kameraların yeridir. Burada ikinci kazanmaları. Kaşlarına bak. Aradıkları sorular şuman elikten. Boş kalmışları. Dostlar yorğundu vəziyyət. Bu da əldə etdiyimiz qənimətlərimiz. Əldə etdiyimiz qənimətlər. Biraz baxalım. Nələrimiz var bizim? Bir dəqiqə. Hoppa. Bu da heç aparatların radyosunu çıxardır.